الحمد لله الذي من علينا بحفظ القرآن وتعلم أحكامه وتعليمها وصياغتها وتسهيلها للراغبين فيها، ثم الصلاة والسلام على خير خلق الله على الإطلاق وهو محمد بن عبد الله صلوات الله وسلامه عليه وعلى آله وأصحابه أجمعين. السلام عليكم ورحمة الله. محترم تماشاشılar, keçən dərslərimizdə biz sizinlə sükununun və ya tənvinlərin hökmləri barəsində danışdıq və qeyd etdik ki, Qurani Kərimdə sükununun, yəni nun üzərində sükun və ya tənvinlərin, yəni tənvinlərimiz ən, in, un, həmin bunlar tənvin damma, tənvin kəsrə və ya tənvin fəthə adlanır ki, Qurani Kərimdə sükununun və ya tənvinlərin 4 hökmü vardır. Bu hökmlərimiz izhar, idğam, ixfə və iqləbdir. Bu dərsimizdə isə sükunlu mim ilə tanış olacağıq. Yəni, Qurani Kərimdə hansısa bir ayədə, hansısa bir surədə sükunlu mim gələrsə, onun hökmləri barəsində bugün sizinlə danışacağım. Bildiyimiz kimi, sükunlu mimin 3 hökmü vardır. Bunlar idğam, izhar və ixfədir. Bəzən bunlara izhar şəfəvi, idğam şəfəvi və ya ixfa şəfəvi də deyirlər. Sükunlu mimin birinci hökmü ixfa əşşəfəvi adlanır. Bildiyimiz kimi, ixfa sözünün lüğəti mənası gizlətmək deməkdir. Və burada da sükunlu mimdə də ixfa qaydası vardır. Yəni, burada mim hərfi ixfa olunacaqdır, yəni gizlənəcəkdir. İxfa əşşəfəvin hökmü isə sükunlu mim, yəni Qurani Kərimdə hər hansı bir yerdə mim üzərində sükun görər isə, həmin bu sükunlu mimdən sonra bə hərfi gələrsə, bu zaman ixfa əşşəfəvi baş verəcəkdir. Və bu qayda zamanı mim hərfi bə hərfində gizlənəcəkdir ki, və bu gizlənmə də 2 hərəkə miqdarında davam edəcəkdir. İndi isə gəlin misallara baxaq. Birinci misalımız yəvməhum bərizun. Misala baxın. Yəvməhum bərizun. Burada hum sözünün sonunda mim görürük. Və görür ki, mimin üzərində sukundur. Yəni, heç bir hərəkə və ya əlamət, simvol yazılmayıb. Və mim hərfindən sonra bə hərfi gəlmişdir. Deməli, burada ixfa əşşəfəvi qaydası baş verəcəkdir ki, mim hərfi bə hərfinə daxil olacaqdır və gizlənmə baş verəcəkdir. Və bunun təcvid əhkamına görə bu ayənin oxunuşu bu formada olacaqdır. Yəvməhum bərizun. Fikir verin. Yəvməhum bərizun. Və 2 hərəkə miqdarında məd, yəni uzanılacaqdır. Başqa bir misala baxaq. Uca Allah Qurani Kərimdə buyurur. Tərmihim bihicaratin min siccil. Tərmihim, bu sözə baxaq və bu sözün sonunda mim hərfini görərik. Sonra isə bihicaratin sözün əvvəli isə bə hərfi ilə başlayıb. Deməli, burada ixfa əşşəfəvi qaydası baş verir ki, bə hərfi mim hərfində və ya mim hərfi isə bə hərfində gizlənmişdir və 2 hərəkə miqdarında uzadılacaqdır. Və təcvid əhkamına görə bu ayənin oxunuşu bu formada olacaqdır. Tərmihim bihicara. Baxın, tərmihim bihicara. Və mütləq bir şəkildə dediyim kimi, 2 hərəkənin uzadılması mütləq bir şəkildə baş verməlidir. Sükunlu mimin ikinci hökmü idğam adlanır. Bəzən buna idğam əşşəfəvi də deyirlər. İdğam əşşəfəvi nə zaman baş verir? Əgər Qurani Kərimdə sükunlu mimdən sonra, yəni mim üzərində sükun, başqa bir mim hərfi gələrsə, bu zaman idğam baş verir. Və biz bilirik ki, idğam sözünün lüğəti mənası daxil etmək deməkdir. Yəni, mim hərfi digər mim hərfinə daxil olacaqdır ki, və bu qayda zamanında 2 hərəkə miqdarında həmin qayda uzadılacaqdır. Və gəlin isə indi misala baxaq. Məsələn, uca Allah buyurur, وَلَكُمْ mə kəsəbtum. Və ləkum mə kəsəbtum. Fikir verdiyimiz kimi və ləkum, ləkum sözünün sonunda sükunlu mim var. Yəni mim üzərində nə fəthə, nə kəsrə, nə damma, heç bir hərəkə və simvol yoxdur. Və ləkum sözündən sonra mə sözü gəlmişdir ki, burada da idğam əşşəfəvi qaydası baş verir ki, bu qayda zamanı birinci mim,
oxunmur. İkinci mim isə şəddələnərək, yəni idğam olunaraq iki hərəkə miqdarında uzadılır. Və təcvid əhkamına görə bu ayənin oxunuşu belədir. Baxın, və ləkum mə kəsəbtum. Baxın, və ləkum mə kəsəbtum. Sükunlu mimin üçüncü hökmü izhar şəfəvi adlanır. Və adından göründüyü kimi burada mim hərfi izhar olunacaq. Yəni, açıq, aşkar bir şəkildə oxunacaqdır. Bu qayda zamanı isə sükunlu mim ərəb əlifbasında olan digər 26 hərfə rast gələrsə, bu zaman m səsi, yəni sükunlu mim, açıq, aşkar bir şəkildə oxunacaqdır. Niyə 26? Çünki qeyd etdiyim kimi, sükunlu mim b hərfinə rast gəldiyi zaman ixfə, sükunlu mim mim hərfinə rast gəldiyi zaman idğam və yerdə qalan 26 hərfə rast gəldiyi zaman isə izhar şəfəvi adlanacaqdır. İndi isə gəlin misallara baxaq. Məsələn, Uca Allah Quran-ı Kərimdə buyurur, Ələm təra, Ələm təra keyfə fəalə rabbukə bi əshəbil fil. Ələm təra. Burada ələm sözündə sükunlu mimə rast gəlirik, sükunlu mimi görürük. Sükunlu mimdən sonra tə hərfi gəlir. Yəni, tə hərfi, bə hərfi və mim hərfi olmadığı üçün bu qayda izhar şəfəvi adlanır ki, burada mim hərfi açıq, aşkar bir şəkildə oxunmalıdır. Yəni, belə, ələm təra. Bunu isə başqa bir formada oxumaq, məsələn, ələm təra kimi oxumaq düzgün oxunuş sayılır. Və ya başqa bir misala baxaq, Uca Allah buyurur, Əlhəmdü lillahi rabbil aləmin. Əlhəmdü. Burada da əlhəmdü sözündə sükunlu mimdən sonra dəl hərfi gəlib. Deməli, dəl hərfi bə və mim hərfi olmadığı üçün, yəni yerdə qalan 26 hərfə rast gəldiyi üçün bu zaman izhar şəfəvi qaydası baş verir ki, mim hərfi açıq-aşkar bir şəkildə oxunur. Yəni belə, əlhəmdü lillah, əlhəmdü lillah. Burada mim hərfini uzatmaq, iki hərəkə miqdarında uzatmaq düzgün sayılmır. Məsələn, belə, əlhəmdülillah, əlhəmdülillah düzgün sayılmır. Çünki bu qaydalar idğam və ixfə qaydalarına aiddir. Dediklərimin təsdiqi olaraq, böyük qiraət alimlərindən sayılan Süleyman Əl-Cəmzuri özünün Tuhfatul Atfal əsərində belə buyurur. وَالْمِيمُ اِنْ تَسْكُنْ تَجِي قَبْلَ الْهِجَى لَا أَلِفٍ لَيِّنَةٍ لِذِ الْحِجَى أحكامها ثلاثة لمن ضبط إخفاء إدغام وإظهار فقط. Yəni, qeyd edir ki, sükunlu mimin 3 hökmü vardır. Bunlar ixfa, idğam və izhardır. Sonra isə şeirini davam edərək فَالْأَوَّلُ الْإِخْفَاءُ عِنْدَ الْبَاءِ وَسَمِّهِ الشَّفْوِيَّ لِلْقُرَّاءِ Həmin bu hökmlərin birincisi ixfa adlanır ki, indəl bəi, yəni mim hərfi bə hərfinə rast gəlməlidir. Və səmmihi şəfviyyə lil qurrai və sən də və başqa qiraət alimləri bu qaydanı, deməli, ixfa əşşəfəvi adlandırır. Sonra isə davam edir və deyir, və səni idğamun bimithlihə ətə və səmmi idğamən. İkincisi isə idğamdır bimithlihə ətə. Onun mislində gəlmişdir. Yəni, mim və başqa bir mimə rast gəlmişdir ki, və səmmi idğamən, həmin bu qaydanı da idğam və ya idğam əşşəfəvi adlandır. Sonra davam edir və deyil, və səlisul izharu fil bəqiyyə min əhrufin və səmmihə şəfviyyə. Və səlisul izhar və üçüncü hökum izhardır ki, fil bəqiyyə, yerdə qalan 26 hərfə rast gələrsə, yəni sükunlu mim, yerdə qalan 26 hərfə rast gələrsə, min əhrufin və səmmihə şəfviyyə. Bu zaman bunu izhar şəfəvi adlandır. Və burada bir qeyd də daha edir. Deyir, وَحْذَرْ لَدَى وَاوٍ وَفَاءً تَخْتَفِي لِقُرْبِهَا وَلِاتِّحَادِ فَعْرِفِي Əgər sükunlu mimdən sonra vav və ya fə hərfləri gələrsə, وَحْذَرْ لَدَى وَاوٍ وَفَاءً تَخْتَفِي Fikir ver ki, bu hərflər bir-birinə qarışmasın. Çünki mim hərfi ilə vav hərfinin, fə hərfinin məxrəcləri demək olar oxşardır. Niyə qarışmasın? لِقُرْبِهَا وَلِاتِّحَادِ فَعْرِفِ Çünki bunların məxrəcləri bir-birinə yaxındır. Buna misal olaraq, Uca Allah Quran-ı Kərimdə buyurur, غَيْرِ الْمَغْضُوبِ عَلَيْهِمْ عَلَيْهِمْ وَلَدَّالِ Baxın, عَلَيْهِمْ, burada sükunlu mim, sükunlu mimdən sonra vav hərfi gəldi.
Və burada biz sukunlu mimi açıq, aşkar bir şəkildə oxumalıyıq ki, çünki bəzi qarilər, bəzi insanlar oxuduğu zaman belə deyir, غَيْرِ الْمَغْضُوبِ عَلَيْهِمْ وَلَا الضَّالِّينَ عَلَيْهِمْ وَلَا. Niyə? Çünki mimlə vavın məxrəcləri oxşardır. Və bəzi qiraətçilər isə və bəzi qarilər isə və bəzi insanlar isə oxuduğu zaman mim hərfini şəddələyir. Yəni, bu, deməli, ixtilafa düşməmələri üçün və bundan çəkindikləri üçün bunu şəddələyir və belə deyirlər, غَيْرِ الْمَغْضُوبِ عَلَيْهِمْ وَلَا الضَّالِّينَ. Və bu cür oxunuş da düzgün oxunuş sayılmır. Düzgün oxunuş məhz şeyxin dediyi kimi, وَحْذَرْ لَدَى وَاوِنْ وَفَاءً تَخْتَفِ. Qorun, çəkin ki, vav, fə hərfləri mim hərfinə daxil olmasın. Və yalnız qarı oxuduğu zaman bir az buna fikir verməli və bu formada oxumalıdır. غَيْرِ الْمَغْضُوبِ عَلَيْهِمْ وَلَا. Baxın, عَلَيْهِمْ وَلَا. Yəni, mim hərfini dedikdən sonra mim hərfinin məxrəcindən vav hərfini tələffüz etməlidir. İndi isə sizinlə Qurani Kərimdə şəddəli nun və şəddəli mim gəldiyi zaman nə cür oxunması haqqında danışacağıq. Əgər Qurani Kərimdə nun üzərində şəddə və ya mim üzərində şəddə gələrsə, bu zaman mütləq bir şəkildə nun və mim hərfləri iki hərəkə miqdarında uzadılır. Buna misal olaraq, Hüca Allah Qurani Kərimdə buyurur, Qul əuzu bi rabbin nəs. Bi rabbin nəs. Burada Ən-nəs sözünə fikir verin. Burada nun hərfi şəddələnmişdir. Və ya başqa bir misal, Əl-cənnə sözünə baxın. Əl-cənnə. Burada da, deməli, şəddəli nun rast gəlir və bu zaman nun hərfi iki hərəkə miqdarında uzadılır. Gəlin, indi isə bu iki sözü təcvid əhkamına görə oxuyaq. Məsələn, Bismillahirrahmanirrahim. Qul əuzu bi rabbin-nəs. Baxın, bi rabbin-nəs. Bunu bu formada oxumaq səhv sayılır. Bi rabbin-nəs. Niyə? Çünki iki hərəkədən daha artıq bir şəkildə uzatdıq və ya heç uzatmamaq da bu formada oxumaq da səhv sayılır. Bi rabbin-nəs. Baxın, bi rabbin-nəs. Çünki ümumən iki hərəkə miqdarında uzadılmadı. Düz oxunuş isə məhz iki hərəkə miqdarında. Qul əuzu bi rabbin-nəs, məlikin-nəs, ilahin-nəs və s. kimi oxumaq mümkündür. Və ya mim hərfinin şəddəli formasına baxaq, əmmə sözünə və ya fəəmmə sözünə. Burada da mim hərfi şəddəli formada gəlmişdir. Deməli, qaydaya əsasən bu, deməli, mim hərfi iki hərəkə miqdarında uzadılır. Fəəmmə, fəəmmə. Bunu iki hərəkədən az uzatmaq düzgün deyil. Fəəmmə və ya iki hərəkədən çox uzatmaq da təcvid əhkamlarına görə uyğun deyil və düzgün deyil. Fəəmmə. Məhz ona görə Süleyman Əl-Cəmzuri özünün Tuhfətul Ətfal əsərində belə buyurur. وَغُنَّ مِيمًا ثُمَّ نُونًا شُدِّدَ وَسَمِّ كُلَّ حَرْفٍ غُنَّةٍ بَدَى. Yəni, mim və nun hərfləri şəddə olarsa, bunları gunnə et və iki hərəkə miqdarında uzat. هَذَا وَمَا كَانَ مِنْ خَطَئٍ فَمِنِّي وَمِنَ الشَّيْطَانِ اللَّهُ وَرَسُولُهُ مِنْهُ بَرِئَانِ وَسُبْحَانَكَ اللَّهُمَّ وَبِحَمْدِكَ أَشْهَدُ أَنْ لَا إِلَهَ إِلَّا أَنْتَ أَسْتَغْفِرُكَ اللَّهُمَّ وَأَتُوبُ إِلَيْكَ.